İslam ve Şii dünyasının büyük fekih, hekim ve ariflerinden olmuş Ayetullah Mehmed Ali Şahabadi 1292 Hicri Qəmər ilində İsfahan şəhərində Ayetullah Mirzə Mehmed Cavad İsfahani Bidabadinin ailəsində dünyaya göz açmışdır. Böyük fəqih olan Ayetullah Bidabadi övladının düzgün tərbiyəsinə xüsusi diqqət ayırmış və elə məhz bu diqqətin nəticəsidir ki, dini seminariyada belə bir ulduz parlamışdır. Məhəmməd Əli müqəddimə elmlərini atası və böyük qardaşı Şeyx Əhməd Müştəhid və başqa İsfahan alimlərinin nəzdində öyrənmiş və 1320-ci Hicri Qəmər ilində Necəf Yəşrəfə getmiş, orada Ayetullah-ı Lüzma Məhəmməd Kazim Xurasaninin elmindən faydalanmışdır. Ayetullah Şahabadi 8 il İraqda təhsil aldıqdan sonra özü istəməsə də anasının istəyini nəzərə alaraq İrana gəlmiş və 1330-1347-ci illərdə Tehranda sakin olmuşdur. O zaman Rızaxan yenicə hakimiyyətə gəlmişdi və Ayetullah Şahabadi Rızaxanın zülümləri ilə mübarizəyə başladı. Həzrət İmam Xomeyni rəhmətullah əleyh buyurur, mərhum Ayetullah Şahabadi bir fəqih və arif olmaqla yanaşı, həm də əsil mənada mübariz idi. Rızaxanın bütün məscid və minbərləri bağladığı bir şəraitdə Ayetullah Şahabadi heç vaxt namaz və nitqilərini kəsmədi və ruhani geyiminə qadağa qoyulduğu zamanda ruhani geyimi geyinər və hətta oğullarını da belə geyim geyinməyə təşviq edərdi. Məhz bu səylərin nəticəsi idi ki, onun övladları da ruhani oldular. Rızaxan məmurları onun məscidi camiyədəki minbərini oğurladılar. Ancaq Ayetullah Şahabadi ayaq üstə durub çıxışlarını davam etdirdi. O deyirdi, danışan minbər deyil. Əgər mənim səsimi kəsmək istəyirsinizsə, məni götürüb aparmalısınız. Mən hər gün sübh azanı üçün tək tənha evdən məscidə gəlirəm. Bacarırsınızsa, yolda məni tutun. Ayetullah Şahabadi yaxşılara çağırmaq və pisliklərdən çəkindirmək prinsipinə çox diqqətli idi. İlahi vaciblərin yerinə yetirilməsində müsəlman əhalidən də yardım alırdı. Deyilənlərə görə onun qonşuluğunda bir həkim xüsusi musiqi müəllimi gətirir və musiqi öyrənməklə məşğul olurmuş. Bu da qonşuları narahat edirmiş. Ayetullah Şahabadi həkimdən bu işi dayandırmasını istəyir, ancaq həkim razılaşmır. Ayetullah minbərdə əhalidən istəyir ki, həkimin ofisinin qarşısından keçəndə gülər üzlə ona müraciət edib, bu fəaliyyəti dayandırmasını istəsinlər. Elə də olur və bir müddətdən sonra həkim musiqi təlimi fəaliyyətini dayandırır. O, Ayetullaha yaxınlaşıb deyir, xalqın gücündən istifadə edib işi bitirdiniz. Mən bu metodu heç düşünməmişdim. Ayetullah Şahabadi 1369-cu Hicri Qəmər ili Səfər ayının 3-də 77 yaşında bərəkətli ömrünü bitirdi və yüksək mələkuta qovuşdu. Onun paç cənazəsi minlərlə möminin iştirakı ilə Həzrəti Əbdüləzim Həsəninin ziyarətgahında dəfn edildi.